servetin kızıl torpağım, elimin serveti yurdum Kəlbəcər. Tükenmez servetin kızıl torpağım, elimin nimeti yurdum Kəlbəcər. Yadigar qalmısan bizə nəsildən, gözəl boynunda fəsil fəsildən. Yadigar qalmısan bizə nəsildən, gözəl boynunda fəsil fəsildən. Adın heç düşməyir dodaqdan dildən, elimin serveti yurdum Kəlbəcər. Adın heç düşməyir dodaqdan dildən, şairlər vətəni yurdum Kəlbəcər. Yurdum Kəlbəcər, elim Kəlbəcər, müqəddəs torpağım elim Kəlbəcər. Yurdum Kəlbəcər, elim Kəlbəcər, döyünən ürəyim elim Kəlbəcər. Çeşmə bulaqların dərdin dərmanı, sorağı dolaşır indi cahan. İnsana bəxş edir o sağlam canı, elimin serveti yurdum Kəlbəcər. İnsana bəxş edir o sağlam canı, elimin serveti yurdum Kəlbəcər. Yadigar qalmısan bizə nəsildən, gözəldir boynunda fəsil fəsildən. Yadigar qalmısan bizə nəsildən, gözəldir boynunda fəsil fəsildən. Adın heç düşməyir dodaqdan dildən, şairlər vətəni yurdum Kəlbəcər. Adın heç düşməyir dodaqdan dildən, şairlər vətəni yurdum Kəlbəcər. Yurdum Kəlbəcər, elim Kəlbəcər, döyünən ürəyim elim Kəlbəcər. Yurdum Kəlbəcər, elim Kəlbəcər, döyünən ürəyim elim Kəlbəcər. Bizlərə əzizdir hər dağda şır. Bizlərə əzizdir hər dağda şır. Kəlbəcər, yurdum Kəlbəcər, elim Kəlbəcər, döyünən ürəyim elim Kəlbəcər. Yurdum Kəlbəcər, elim Kəlbəcər, döyünən ürəyim elim Kəlbəcər. Yurdum Kəlbəcər, elim Kəlbəcər,
Zar o təəssüratı sözlə demək mümkün deyil, onu gərək hiss eləyəsən. İşindən gələn elə hisslər var ki, onu dilə gətirmək mümkün deyil. Mən az-çox ədəbiyyat adamıyam, söz adamıyam, amma mən hətta bu günü sözlə ifadə edə bilmərəm. İşimlə, rəyimlə edirəm, hissimlə, duyğumla edirəm. Çünki Allah Teala bizə bir dövlət yaratdı ki, prezidentimiz, ordumuz, şəhidlərimiz, bizim şanlı ordumuz, elə belə dünyanın bəlkə də böyükləri, bir nömrəli ordusudur ki, 200 il başımıza gətirdikləri müsibətləri tutardılar və bizim təkcə torpaqlarımıza qaytarmadılar. Bizim milli qürurumuzu, milli şuurumuzu, milli kimliyimizi özümüzə qaytardılar. Ona görə mən dünyanın bəlkə də bu saatdan xoşbəxt adamları bura yığışan Kəlbəcərlilərdir. Yəni tək Kəlbəcərlilərdir, bu torpaqlar azad edən hərbiçilərimizdir. Allah var eləsin, Allah təala eləsin ki, əbədi tamam artıq burada başqa şey ola bilməz. Biz daha indən sonra bu torpaqlar bizim əbədi torpaqlarımızdır. Mən bu Ağdərə yolu gələndə o yaşadığım hisslər, uşaqlığımın qayıtmışam o illərə. 33 ildə o yolu getməyən adamlar gəldi, buranı gördük. Allah var eləsin, Allah cəmaatımızı qorusun. Allah Kəlbəcər cəmaatını həmişə abad, firavan eləsin, dolanışıqlar olsun. Ya məskunlaşsınlar, inşallah kəndlərimiz də abadlaşacaq, kəndlərimiz hamısı bərpa olunacaq. Allah Teala şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, prezidentimizə can sağlığı versin. Bundan böyük fəxarət iftixar yox. Çox tarixi bir gündür, şükür bu günə ki, 30 illik işğaldan sonra nəhayət Kəlbəcər öz yerinə, yurduna qayıdır əhalimiz. İtkilər nə qədər çox olsa da, qələbə o qədər möhtəşəmdir ki, o itkiləri sığortalaya bilir. Min şükür Kəlbəcər yenidən tikilir, müasir bir şəhər tikilir. Burada hər addımda xatirələrimiz yaşayır, hər addımda dünənimiz yaşayır, keçmişimiz yaşayır. İnanıram ki, Kəlbəcərin xoşbəxtliyi hələ qabaqdadır, bundan sonradır. Bugünkü günə çox şükür eləyirik. Birinci şəhidlərimizə borcluyuq. Onların qarşısında baş əyirik. Bütün analara təşəkkür eləyirəm. Heylə qiriyyətli balalar böyüdübdülər. Bugün vətənimizi azad eləyibdilər. Gəlib öz vətənimizdə 32 ildən sonra bugün gözəl bir günün şahidiyik. Şahidi olmuşuq. Başda cənab prezidentimizə təşəkkür eləyirəm. Mehriban xanıma təşəkkür eləyirəm. Bu tədbiri yaradan bütün insanlara təşəkkür eləyirəm. Sizi kimi insanlara təşəkkür eləyirəm, ay bala. Allahın böyüklüyünə şükür. Belə gözəl gün heç vaxt ağlımıza, yuxumuza gəlməzdi ki, bugün belə bir sevinçli günləri yaşayırıq. Əziz dostlar, qardaşlar, həmvətənlər, yurttaşlar, bugün çox fərəhli bir gün yaşayırıq. Bugün Kəlbəcər şəhər günüdür. Artıq Kəlbəcərin 25 noyabrda özümüzə qaytarılmasının 5 illiyidir. Bu da əlavə bir bayramdır bizim üçün. Və zaman-zaman deyirdik ki, gün o gün olsun, Kəlbəcərdə görüşək. İndi elə Kəlbəcərdə görüşürük. Burada mən yurttaşlarımla, həmvətənlərimlə, Kəlbəcərlilərimlə bir yerdə bu gözəl duyğunu birgə yaşayırıq. Bundan gözəl nə ola bilər? Allah can sağlığı versin Ali Baş Komandanımıza, cənab prezidentimizə, qazilərimizə. Allah bu torpaq uğrunda qanı tökülən hər bir şəhidimizə qəni-qəni rəhmət eləsin. Biz sadə bir, belə deyək, savaşla bu yola, bu yerə gəlib çıxmadıq. Bizim haqqımızı əlimizdən almışdılar, biz o haqqı qaytardıq. Azərbaycan əskəri öz rəşadətini ispat etdi, sübut etdi. Azərbaycan xalqı dönməzliyini, inatkarlığını, prinsipallığını sübut etdi. Zaman-zaman biz erməni ilə bağlı münasibətlərimizdə bir qədər sülhsevər olsaq da, amma içimizdə böyük bir nifrət, böyük bir kin var idi. O baxımdan ki, erməni bizim torpağımızı işğal eləmişdi. Biz qələm adamı olaraq, mən dəfələrlə televiziya çıxışlarımda, yazılarımda hər zaman Kəlbəcərin həsrətini diri saxlamaq üçün əlimdən gələni eləmişəm. Və bugün mən hamıdan çox bəlkə də sevinirəm ki, bizim yurttaşlarımız öz doğma yurduna qovuşub. Və biz burada Kəlbəcər şəhərinin 5 illiyini bayram edirik. Sağ olun, Allah hər birimizə can sağlığı versin. İnşallah Kəlbəcəri yenidən qurub, yaratmaq bizim öhdəmizə düşür və Kəlbəcər dünyanın ən gözəl bir məkanı, bir yeri olaraq bir şəhər gözəlliyi səviyyəsində
dünya xalqlarının diqqətini cəlb edəcək. Sağ olun. Gözümüz aydın, əziz Kəlbəcərlilər. Bayramımız mübarək. Bu gün mənim üçün çox fəxarətli bir gündür. Bu gün mənim üçün çox fəxarətli bir gündür. Ona görə ki, Kəlbəcər şəhər gününü biz Kəlbəcərin özündə, doğma yurtda qeyd edirik, birinci dəfə. Fəxarətli ona görə ki, 30 ildir biz bu günü gözləyirdik. Şükür ki, o gün bizə nəsib oldu. Bəx yoldaşlardan biri dedi, mən onu təkrar eləməyə məcburam. Həmişə deyirlər ki, gedib Kəlbəcərdə öləydik. Amma mən deyirəm ki, yox. Kəlbəcərdə yaşamaq lazımdır. Fəxarətli ona görədir ki, mənim 2 evladım da müharibədə iştirak edib. Qürur duyuram. Qürur duyuram ona görə ki, az da olsa bizim bu qələbədə rolumuz da olur. Bir daha bütün Kəlbəcərliləri, bütün Azərbaycanlıları, bütün Azərbaycanı, dünyada olan Azərbaycanlıları hamısını ürəkdən təbrik edirəm, bağrıma basıram. İnşallah yaxın günlərdə də Kəlbəcər Tarixşünaslığı Muzeyi Kəlbəcər şəhərində açılar və onun açılışına ümidvaram ki, bütün Kəlbəcərlilər gəlib iştirak edəcəklər. Təşəkkürlər. Allah'ın bu gününe şükür. Allah bugünkü günü bize kısmet eləyir. Allah dövlətimizi qorusun, millətimizi qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Bugünkü gündə bu azadlığı bizə yaşadır. Bugün gəlmişik Kəlbəcərimizin işğaldan azad olan günüdür. Allah'ın bu gününe şükür. Şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı. Allah prezidentimizi qorusun ki, bugünkü gündə sərbəst gəlib öz vətənimizdə gəzirik, elimizdə, obamızda gəzirik. Öpürəm qadamam, Allah'ın bu gününe şükür. Bu günümüz mübarək olsun. Bu günü biz çox səbirsizliklə gözləmişik illərlə və bu günü bizə bəxş eləyən şəhidlərimizə qəni-qəni Allah rəhmət eləsin. Qazilərimiz, veteranlarımız fəxr eləsin ki, bugün biz buradayıq və dövlətimizin başçısı başda olmaqla bütün xalqımızın gözü aydın olsun. Allah cənab prezidentin canını sağ eləsin və yeni uğurlar arzusu ilə inşallah yeni nailiyyətlərimiz olacaq təbii ki. Və hər birimizə göz aydınlığı verirəm. Xoşbəxtəm ki, bu günü mən də görmüşəm. Həm birinci Qarabağ müharibəsinin iştirakçısı kimi, həm bir Bakıda yaşayan, əvvəldən Bakıda olmuş bir Kəlbəcərli ziyalı kimi hər birinizi təbrik eləyirəm, hər bir Kəlbəcərini təbrik edirəm və Azərbaycan xalqını təbrik edirəm. Və biz dostlarımızla, qonaqlarla burada iştirak eləyirik. Şükür bu günümüzə. Bu günə şükür ki, bugün biz Kəlbəcərdə 5 ilimizi qeyd edirik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, Allah Ali Baş Komandanımızın da canı sağ eləsin ki, bu günləri bizə yaşatdılar. Zaur müəllim, bu günlərim Kəlbəcərin şəhər günüdür. Xalqımızı təbrik eləyirəm. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə can sağlığı versin. İnşallah xalqımız bir də belə ağrı, acı yaşamasın. Allah Taala imkan versin, xalqımız da gəlsin, hər yerdə tikilsin, yaşasın. Kəlbəcər öz, necə deyərlər, köhnə ahənginə qovuşsun. Siz də çox sağ olun, gəlib çəkirsiniz, tarixin yaddaşına yazırsınız bu gedişatların hamısını. İnşallah indən sonra toy məclislərini çəkərsiniz. Allah'ın bu gününe şükür vətəndəyik. Burada doğulmuşam, burada böyümüşəm. 31 yaşında buradan çıxmışam. Bu günləri vətəndəyik. Bu torpaqların almağında kimin zərrə qədər zəhməti var, Allah onları var eləsin. Allah ordumuzu qorusun. Şəhidlərə rəhmət, qazilərə can sağlığı versin. Allah Ali Baş Komandanımızı qorusun. Allah'ın bu gününe şükür. Vətənə gəlmişik, imana dinə gəlmişik. Allah'ın bu gününe şükür. Ama ne diyeyim, deyilət sözlər çoxdur. Bu günümüzə şükür. Bir daha bayramımız mübarək olsun. Azərbaycanın göz aydın olsun. Bütün Kəlbəcərlilərin göz aydın olsun. Hər günümüzə şükür. Gözəl gündür. Bayramımız da mübarək olsun. Mən də hər bir Kəlbəcərlini, qonaqları, bu işdə əziyyət olanları təbrik edirəm.
gözəl bir möhtəşəm tədbirimiz olacaq. Hamımız ərazidə toplaşmışıq. Çox sağ olun bir daha bizə dəstək verdiyiniz üçün. Təşəkkür edirəm hər birinizə. Sağ olun. Bax deyə Cuno-Cunosu Kəlbəcərdə görüşək. Bəli, bəli. İndi görüşürük. Görüşürük. Bu günü Hansı duyğuları keçirirsən? heç qanadım yoxdur ki, uçan. Ay sağ ol. Çox əzab əziyyətlər çəkmişik. Deyirdim Bəli. ki, Allah gedim o torpağı yalayıb, köşkündür. orada o torpağı gömdüm, o torpağa qismət oldu. İndi bu günə şükür, dəmir yumruğa şükür, Ali Baş Komandanımıza şükür, ordumuza şükür, şəhidlərimizin yeri cənnət məkan olsun. Qazilərimizə Allah şəfa versin. Allah bu günə şükür, yarattığına şükür. Çox şükür, min şükür. Təşəkkür edirəm qazanırım, təşəkkür ederim. Kəndin hər nemətdən yenə var payı. Qayanın kəkotu, dağın qar payı. Uzanıb yatdığım çəmən, çarpağı nə yaxşı görüşdük, nə yaxşı yenə. İndi nə yaxşı ki, bu xalqla, bu cəmaatla görüşdük. 32 ildir ki, həsrətindəydik, zülmlər çəkmişik. Amma bugün bizim ən xoş, ən gözəl günlərimizdən biridir. Çox şükür bu günə. Allah prezidentimizin canını sağ eləsin. Allah Taala şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlıq olsun. Sücət deyir ki, dağlara o qədər qan tökülür ki, güldən, çiçəkdən də qan iyi gəlir. İndi o qan iyi yavaş-yavaş çəkilir. İndi gül çiçək öz rəngində açır. Çox şükür bu günə. Allah bu günü olmayanlara qismət eləsin. Bugün bizim ən xoş günlərimizdən biridir. Çox şükür ki, gəlmişik. Allah hamının canını sağ eləsin. Bütün Kəlbəcərlilərə arzum budur ki, Kəlbəcərlilər hamısı köçsün, gəlsin öz yerində, öz yurdumuzda, öz torpağımıza. Sağ olun, minnətdaram, sağ olun. Bugün Kəlbəcərin azad olunmasının 5-ci il dönümüdür. Mən Vətən müharibəsi qəhrəmanı Anar Əliyevin valideyni kimi bu gözəl tədbirdə iştirak etməkdən qürur duyuram, qürur keçirirəm. Anar hələ 2010-cu ildə Kəlbəcərə quş-quşluğu ilə çəkə bilmədiyi vaxtda kəşfiyyata gəlibdi və cənab prezidentimiz ona 150 saylı əmri ilə Vətən uğrunda medalını veribdi və Anar dönə-dönə sonra Kəlbəcərə gəlib. Yəni, onun da məqsədi ən əsas o idi ki, Kəlbəcərə bayraq sancsın, ancaq qismət olmadı. O, Şuşanın 8 kilometrliyində, Xocavəndin Tux kəndinin yüksəkliyində, ön xəttdə qeyri-bərabər, düşmənlə qeyri-bərabər döyüşdə şəhid oldu. Onun qədri dövlətimiz tərəfindən, xalqımız tərəfindən yüksək qiymətləndirilir. Ailəsinə Bakı şəhərində ev veriblər, adına Tərtərdə küçə veriblər, Kəlbəcər İktisadi Tam Orta Məktəbini veriblər, yoldaşına iş veriblər, ailəsinə ev veriblər. Yəni, qədir bilən xalqımız şəhidlərimizi heç zaman unutmurlar. Haqqında yüzlərlə şeirlər yazılıb, poemalar yazılıb. Şəhid və qazilərə göstərilən diqqətə görə həm Kəlbəcər rayon icra hakimiyyətinə, nümayəndəliyinə, həm Tərtər rayon icra hakimiyyətinə və hüquq mühafizə orqanlarına öz adımdan, ailəmin adından minnətdarlığımı bildirirəm ki, şəhidlər unudulmur və eləcə də bizə bu xoş günü qismət eləyən, bu xoş günü bizə yetirən cənab prezidentimizə, Müzəffər ordumuza və Müzəffər ordumuzun Müzəffər Ali Baş Komandanı İlham Əliyev cənablarına minnətdarlığımı bildirirəm ki, o bizim şəhidlərimizin, qazilərimizin, itkinlərimizin, eləcə də yaralı torpaqlarımızın, eləcə də özdə qapılarında vətən həsrəti ilə dünyasını dəyişən valideynlərimizin intiqamını, qisasını aldı ordumuz. Cənab Prezidentin rəhbərliyi altında aldılar və eləcə də başqa nə deyim və eləcə də ordumuz bu səviyyədə inkişaf oldu. Düşmənlərə, ermənilərə və ermənipərəst qüvvələrə diz çökdürdü. Bunun üçün prezidentimizin rəhbərlik elədiyi Müzəffər ordumuza minnətdarlığımı bildirirəm ki, bizi belə bir xoş günlə çıxartdılar. Çox sağ olun. Bugün biz Kəlbəcərdə şəhər gününü qeyd edirik və
Kəlbəcərin işğaldan azad olmasının 5 illiyidir. Təəssüratlarımızı əslində sözlə ifadə etmək asan deyil bizim üçün. Çünki 30 il biz Kəlbəcər həsrəti ilə yaşadıq, amma şükürlər olsun ki, bizim ordumuz, əsgərlərimiz, Ali Baş Komandanımızın ətrafında toplandılar və Kəlbəcərimiz də daxil olmaqla bütün Qarabağımızı işğaldan azad elədilər. Bu torpaqların hər bir qarışı bizim üçün müqəddəsdir. Mən şəxsən uşaqlığımı və bu Kəlbəcər şəhərində keçirmişəm. Bizim evimiz biraz buradan yuxarıdaydı, bu binalardan birinin yerində idi və şükürlər olsun ki, artıq o evlərin yerində, dağıdılan evlərin yerində böyük binalar ucalır və Kəlbəcər günü-gündən çiçəklənir. Nəinki Azərbaycan, mən əminəm ki, Kəlbəcər dünyanın ən gözəl şəhərlərindən birinə çevriləcəkdir. Çünki bunun üçün Kəlbəcərin bütün imkanları var. Həm gözəl infrastrukturu qurulur, həm gözəl təbiəti var Kəlbəcərin, gözəl havası var, suyu var və şükür ki, Kəlbəcərlər artıq Kəlbəcər həsrəti ilə yaşamırlar. Bugün biz Kəlbəcərdəyik. Bu günü bizə bəxş edən Cənab Prezidentimizə minnətdarıq, şəhidlərimizə Allahdan rəhmət diliyirik, qazilərimizə də can sağlıq. Sağ olun. Əziz Kəlbəcərlilər, hörmətli cəmaatımız, bayramımız mübarək olsun. Allah bugünkü günü bizə qismət eləyən, özlərinin canından və qanından keçən şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah ulu öndərimizə rəhmət eləsin və onun layiqli davamçısı, bugünkü günün səbəbkarı, necə deyərlər, dəmir yumruğun və fenomeni olmayan şəxsiyyət, əvəz olunmaz bir insan, Cənab Prezidentimizə Allah ömür versin. Allah onu dayağında saxlasın. Allah cəmaatımıza bir daha heç bir analara övladdağı göstərməsin və mən öz adımdan Kəlbəcər ruhaniləri, ziyalılar adından Cənab Prezidentə təşəkkürümü bildirirəm. Var olasın. Allah səhsi eləməz. Cəmaatımız Allah eldən obadan nəsib eləməsin. Allah bundan sonra elimizə, obamıza pis günlər nəsib eləməsin. Qaqa. Heç kimin ağlına gələ bilər bu günlər Kəlbəcərdə belə gözəl binalar, belə gözəl iş və belə gözəl bir tədbir, əmin-əmanlıqla gözəl bir şəraitdədir. Allahın bugünkündə min şükür, Allah sizi var eləsin. Allah cümlə məmləkətimizi, elimizi, obamızı xətabaladan qorusun inşallah. Var olasın. Salam, hər vaxtınız xeyir olsun. Bu günlərim 25 noyabr 2025-ci il bizim Kəlbəcərimizin 5 illiyidir. Bugünkü günlərimizə şükürlər olsun. Allah təala cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, Müzəffər Ali Baş Komandanımıza Allah qorusun. Və bu günlərim gördüyünüz kimi Kəlbəcər günüdür və Mədəniyyət və Turizm Nazirliyinə dərin təşəkkürümü bildirirəm və Prezidentin xüsusi nümayəndəliyi Bəşir müəllimə xüsusi olaraq təşəkkürümü bildirirəm ki, bu gözəl günümüzü təşkil edibdir və bu günlərim burada çoxlu sayda sənətçilərimiz olacaq və xalqımız gəlib burada bayram etməyə, bu günlərimizə çox şükürlər olsun. Mən də şadam burada Kəlbəcər günündə iştirak etdiyimə görə. Çox şadam ki, mən burada iştirak edəcəm. Mən bugün Ey Vətən oxuyacağam və inanıram ki, hər şey çox gözəl olacaq. Çok sağ olun. Siz gelin dayanın sizden. Blogger. Burada İpək edirik, sonra bax bu gümüşləri də hamısı bizlə bərabər çalışır edir. Hamısı həm qədimi, həm biraz müasir şəbəkə üsulunda gümüşlər, təbii daşlarla. Ölülərini burada da gəlib inkişaf elətdirmək olar ki, Kəlbəcərdə də alacaqlar, yaxşılar. Əsas keçə sənədi Qarabağa. Keçə sənədi. Bəli, bizdə bəli, keçədir. Burada keçə sənədi.
Kəlbəcər heyvanlarından çox məşhur. Maraqlı təkliflərlə gəlin, göndərin. Biz bütün təkliflərə hazırıq. Onu bir yerdə müzakirə edəcəyik. Aidiyyatı qurumlarla və gözəl işlər ortaya qoyacaq. İnşallah keçər mərkəzi var. Əla. Çox sağ olun. Özel günü sizinle beraber kaydetmek süslü bir sevinçti. Ucaoğlu alkış sedalarını çünkü bugün özel bir güne şahitliği edirik. Doğru olunur ve bu torpaqlara köç kervanları devam etmektedir. Herkes öz doğma torpaqlarına qayıdıb, burada öz obalarında, öz ocaqlarında xoş ve firavan günlerini yaşayırlar. Tabii ki buna göre biz daim minnettarıq. Ali Başkomandanımıza, şəhidlərimizə, qazilərimizə Bizim qədim torpağımızdır. Qədim Azərbaycan torpağı. Dünyanın en güzel mənzərəli şəhərlərindən birinə çevrilib. Hər dəfə bura gələndə Mehriban xanım və mən izləyirik və hər dəfə bir-birimizə deyirik ki, nə gözəl diyardır, nə gözəl mənzərədir. Bunun tayı bərabəri yoxdur dünyada.